gelende haber elə. Geçen süfrə atım. Dedim soktan sudan alım koymuş stolun üstüne. Dedim dünənləri yerim məlum. Burada həyətdə raqatqı ilə 10 dənə sərçə vurmuşam, Qədir müəllim. Qoymuşuq o biri otağımız buz kimidir, qalıb orada səpçəyərin. Ged onu az qəşən ütkünlə, yolcuyla qoy aşın altına, qazanın altına. Qurbandır sənə. Canan da xəbər dəndir ki, mən sənə nə qədər zəng elədim. Bu telefon bu zəng satmadı. Andara qarmışa bax da bir Qədir yığır. Deyim, deyim az. Qoy deyim də nə var burada? Yo deyəcəm. Qədir müəllim, gecə telefonun fanarını yandırdım ki, ayaq yoluna qaçım işıq olsun. Elə təcə girmişdim içəri, çaqqallar nətər uladısa gəlir mənim. Ülegim nətər əsdi, əlim əsdi, telefon çapıltı ilə düşdü o deşiyin içinə. Vay, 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 telefon ora düşsə, o aparır onu oturla, o battı da yox. Yox, hana turla, səhər səni gedib eşib tapmışamamsın. Qaya, qəşən yudum, təmizlədim, qoymuşam pencərənin qırağına, intası zəng çatmış, zibili çıxıb, ey, belə. Hərəm bir zibili var, niyə açıb danışırsan? Sabah Qədir mənim yanında o telefon nətər qulağa qoyub danışacaqsan. Danışacaqsan, az bəsdir də, zəlil olmuş, bəsdir də.